Yasamar rayonundan möhtəşəm bir mənzildən salamlayırıq sizi. İnşaatçılar metrosuna piyada 10 dəqiqəlik məsafədən Qələbə dairəsi yaxınlığında 20 mərtəbəli yeni tikili binanın 14-cü mərtəbəsində qanuni 4 otaqlı yeni təmirdən çıxmış bir mənzil təqdim edəcəm. Mənzilin geniş bir koridoru var gördüyünüz kimi. Divarlarda Türkiyə sesi alaboylardan istifadə olunub, qanuni 4 otaqlıdır. 155 kvadrat ölçüsü var. Bir daha qeyd edirəm, 20 mərtəbəli yeni tikili binanın 14-cü mərtəbəsindədir. Giriş qapısını görürsünüz orada. Giriş qapısından solda geniş bir ikili yüzücüklə qardırop mebeli yığılıb. Hündürlüyü də kifayət qədərdir. Döşəmədə Türkiyə istehsalı keramik qrantlərdən istifadə olunub. Döşəmədir koridor boyu. Divarda maraqlı boyalardan istifadə olunub. Qanuni 4 otaqlı mənzil bütün otaqların giriş və çıxışı koridordan və hamısı birinci işıqla işıqlanır. İlk öncə başlayacağım mənzilin qonaq otağından təxminən 40 kvadrat ölçüdə geniş bir qonaq otağı qarşılayır bizi. En və uzunluq nisbəti kifayət qədər əladır. Bütün növ əşya yerləşiminə uyğun bir qonaq otağıdır. Hətta deyərdim, bəlkə də 40 kvadratdan da böyük bir ölçüsü var buranın. Tam boy vitraj pəncərəsi var qonaq otağının. Əla, qarşısı açıq, gündüşən bir mənzildir bu mənzil. Qonaq otağının genişliyin görürsünüz, koridorda qrantlərdən istifadə olunub, otaqlarda isə döşəmədə Rusiya istehsalı palıd parketdən istifadə olunub, mat boyadan istifadə olunub, ona görə parıldamır videoda bu, mat boya vurulub, istəyə uyğun boyanı parlaqlaşdırmaq olar. Divarda əla görüntü verən divar kağızları var, depka işləmələr var, olduqca işıqlı otaqlardır, çoxlu sayda spotlardan və əla bir böyük lüsturdan istifadə olunub. Geniş bir pərdə asılıb orada, kombi sistemidir, mənzilin sili sistemi, 2 ədəd kombi radiatoru var qonaq otağının pəncərə istiqamətində sol və sağ divarlarında. İndi isə mənzilin koridordakı sanuzelini göstərəcəm sizə, yataq otaqlarına və mətbəxə keçməzdən öncə. Geniş bir sanuzeli var burada, 2 sanuzeli var mənzildə ömürlükdə, biri də yataq otağındadır. Oranı da təqdim edəcəm. Divarlarda qrantlərdən istifadə olunub. Kafel deyil, moydadır, su şulka, unitaz, vannalı duş kabinlə birlikdə, duş aksesuarlarıyla birlikdə hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Burada əlavə bir yerdə düzəldilib. Gördüyünüz kimi. Buranın döşəməsi isti döşəmədir. Yataq otaqlarına keçməzdən öncə istəyirəm mənzilin bu koridorun bu hissəsini də göstərim sizə. Burada mənzilin əsas yataq otağı yerləşir. Burada isə 2 ədəd digər yataq otaqları yerləşir. Bura uşaq otağıdır, digər də 2-ci yataq otağıdır. 3 yataq otağı var mənzilin. Ondan öncə mənzilin mətbəxi ilə tanış edəcəm sizi. Geniş bir mətbəx qarşılayır bizi. Burada da koridordakı qrantlər burada da damir etdirilir. Çox sayılı şkafları olan bir geniş bir mətbəx mebeli yığılıb, üzəri tökmə mərmərlə işlənib. Moyka, kili moyka və qaz və aspirator tam olaraq quraşdırılmış vəziyyətdədir. Mətbəxin genişliyi eyni zamanda bura rahatlıqla 4-6 ev əhalisinin sayına uyğun yemək masası yerləşdirməyinizə də şərait yaradır. 2 balkonu var mənzilin, biri böyük, digər kiçik olmaq üzrə. Böyük balkon buradır. Bura həm də digər yataq otağından daxil olmaq olur, həm də mətbəxdən kombi və kollektor sistemi burada yığılıb. Bir daha göstərim, qaz sayğacı da burada quraşdırılıb. Bina yeni istifadə verilmiş binadır. Yeraltı avtoparkingləri, 4 mərtəbə yeraltı qarajı var binanın. 3 ədəd sürətli liftləri var. Kifayət qədər tanınmış binalardandır. Yeni istifadə verilmiş binalardandır. Çıxarış yaxın günlərdə veriləcək. Kiçik yataq otaqlarından başladım ilk öncə. Kiçik də mənə baxmayın, rahatlıqla əşya yerləşiminə uyğun otaqlardır. Taxtın yeri baş hissədə nəzərdə tutulub, sağ və sol komodların yanına rozetka külçətirlər.
ve üzerinde buralar yerleştirilir. Yine burada da çok sayıda spotlardan istifadə olunub ve əla görüntü veren bir lüstr var. LED çıltırağı var buranın. Yine bayağı balkon, mətbəxdən göstərdiyim balkon. Burada isə mənzilin kiçik uşaq otağı yerleşir. Yine burada birinci ışıqla ışıqlanır. Yine pəncərəsi bir başa çölə. Əla boylardan istifadə olunub. Burada 2 ədəd uşaq təşkili kravat dəsti yerləşə bilər və yaxud bir kravat, bir yataq dəsti rahat yerləşə bilər. Bir də yazı masası yerləşdirə bilərsiniz bura, TV internet çıxışda həmçinin. Və son olaraq mənzilin əsas yataq otağını göstərəcəm sizə və qiymət barədə məlumat verəcəm. Ən geniş yataq otağı mənzilin budur. Yenə bu yataq otağında da tam boylu pəncərə var, balkonla birlikdə. Gördüyünüz kimi burada taxtın yeri bu istiqamətdə nəzərdə tutulub, üzərində buralar. Yenə LED lüstr və çoxsaylı spotlardan istifadə edib ev sahibi. Və bir kiçik ölçülü balkon da burada yerləşir. Və bu yataq otağını daha da xoşa gələn edən bir faktor da buranın ayrıca sanuzelinin olmasıdır. Yine burada da divarda granitlerden istifadə olunub. Suşulka, unitaz, moydadır və duş kabini isə. Duş aksesuarlarıyla birlikdə hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Mənzilin məlumatlarını bir daha xatırladım. Mənzilimiz yerləşir Yasamal rayonu, Həsən bəy Zərdabi prospektində Qələbə dairəsinə yaxın məsafədə, İnşaatçılar metrosuna piyada 10 dəqiqəlik məsafədə 20 mərtəbəli binanın 14-cü mərtəbəsindədir. Qanuni 4 otaqlıdır, 155 kvadrat ölçüdədir. Mənzilimizdə təmirdən sonra yaşayış olmayıb. Qaz, su, işıq təminatları, hər şey fasiləsiz olan bir binadır. Çıxarış yaxın günlərdə verilməsi nəzərdə tutulur. Mənzilimizin start olaraq təyin edilən qiyməti 320 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Rekayan Maşın.